Qubad bəy, əvvəlcə Dağıstandakı hadisələrdən başlamaq istəyirəm. Prezident köməkçisi sadəcə vətəndaşları anlayış göstərməyə çağırdı. Prezident bugün sadəcə olaraq Putinlə telefon danışığında qısa bu məsələ ilə ən azından açıqlanan məlumat çox qısaydı. Sizcə Azərbaycan dövləti bu vəziyyətdə necə davranmalı idi? Hansı reaksiyanı göstərməli idi? Əvvəla qeyd edeyim ki, bu hadisə özü bir mənalı şəkildə necə ki, Azərbaycan ictimaiyyətini hiddətləndiribdi, qəzəbləndiribdi, narazılıq yaradıbdı. Hesab edirəm ki, eyni mövqeni həm də Azərbaycan hakimiyyəti və yaxud da parlamenti bütövlükə götürəndə, yəni ki, dövləti təmsil edən orqanları müzakirə etdirməli idi. Məsələ bundan ibarətdir ki, yeganə rəsmi cavab prezidentin köməkçisindən gəlib və o da hesab edirəm ki, çox yumuşaqdır, ümumiyyətlə baş verənlərə adekvat deyil və belə bir cavab sadəcə orada Azərbaycan vətəndaşlarının anlayışla bu məsələyə yanaşmasını özündə etifa edən bir cavabdır. Əslində, buna da heç bir ehtiyac yoxdur, çünki Azərbaycan vətəndaşları onsuz da 90 günə yaxındır ki, anlayışla hər şeyi qəbul edirlər, o əziyyəti ki, onlar çəkirlər, sığınacaqlarda yaşayırlar, eyni zamanda yaşam şərtləri çətin olan bir güzəran keçirirlər. Amma indiyə qədər Azərbaycan vətəndaşları qanunla, eyni zamanda qayda ilə lazımı səviyyədə belə deyək ki, öz fəaliyyətlərini davam etdirirlər orada və gözləyirlər ki, nə varsa açılacaq sərhədlər və sərhədli keçicilər Azərbaycan tərəfinə, evlərinə qayda biləcəklər. Bu baxımdan mən hesab edirəm ki, hökumət adından açıqlama adekvat deyildi. İki istiqamətdə iş görülməlidir. Yəni, hüquqi istiqamətdə ona görə işə ehtiyac var ki, orada həbs olunanlar var. Verilə məlumata görə 98 nəfər həbs olunubdur. Həmin şəxslərin müdafiəsini təşkil eləmək lazımdır. Çünki işləri məhkəməyə çıxacaq və bilirsiniz ki, onlar inzibati qaydada müəyyən cəza gözləyirlər və o cəza ağır da ola bilər. Hətta bir ilə kimi azadlıqdan məhrum etmə cəzası da nəzərdə tuta bilər. Ona görə də hesab edirəm ki, Azərbaycan vətəndaşlarının hüquqlarının qorunmasına, onların müdafiəsinin təşkilinə iş növbədə ehtiyac var. Və bununla yanaşı, hətta bundan da əvvəl çox əhəmiyyətli məsələlərdən biri ümumiyyətlə siyasi mövqeyin ortaya qoyulmasıdır. Siyasi hərəkətlərin həyata keçirilməsidir. Yəni, bu siyasi addımları da ilk növbədə Xarici İşlər Nazirliyi etməlidir. Yəni, Xarici İşlər Nazirliyi düşünürəm ki, ən azından Rusiyanın Azərbaycanın səfirini çağırmalıdır və Azərbaycan hökumətinin Rusiya notasını ona təqdim eləməlidir və Xarici İşlər Nazirliyi üstündə də Rusiyanın xüsusi təyinatlı milis dəstəsinin bu vəhşiliklə, bu qəddarlıqla, belə bir şiddətlə Azərbaycan vətəndaşlarının döyməsi və eyni zamanda onların etiraz aksiyasının yatırtması və hətta nəinki döyməsi, nəinki aksiyanın yatırması, həm də onları elə bil ki, tapdalanması, tapdaq altına qoyulması faktını əsas götürərək Azərbaycan Xarici İşlər Nazirliyinin belə bir deyək ki, fəaliyyət göstərməyə əsasları kifayət qədər çoxdur. Amma nə Xarici İşlər Nazirliyi, nə də ki, Rusiyada Azərbaycanın səfirliyi bu istiqamətdə heç bir bəyanatla çıxış eləməyiblər. Məndə olan məlumata görə hələ ki, bu məsələyə heç mövqə də qoymayıblar və bu məsələ ilə bağlı öz rəylərini də açıqlamayıblar. Ona görə mən düşünürəm ki, hər iki istiqamətdən siyasi, həm də ki, iqtisadi, həm də hüquqi müstəvidə məsələyə yanaşmaq lazımdır. İctimai fikri nəzərə almaq lazımdır. Azərbaycan ictimaiyyəti məsələlərdə kifayət qədər həssasdır və yenə də gözləyir ki, oradakı problemlər həll olursun. Odur ki, üçüncü bir vacib məsələ orada qalan Azərbaycanların ölkəyə gətirilməsini təmin etməkdən ibarətdir və ən qısa bir zamanda orada qalan Azərbaycanlar ölkə ərazisində buraxılmalıdır. Ölkə ərazisində təbii ki, onları 14 günlük karantin rejimi gözləyir və onlar karantin rejimində saxlanılaraq müəyyən müalicəyə, müayinəyə və digər belə deyək ki, xidmətlərə də çıxış əldə eləməlidirlər. Bundan sonra isə təbii ki, sağlanlar və sağlam olanlar öz ailəsinə qovuşmalıdır. Hesab edirəm ki, bugün üçün bu üç məsələ həm hüquqi, həm siyasi, həm də ki, onların ölkəyə buraxılması istiqamətində təşkilati məsələlər birlikdə həll olunmalıdır. İlham Əliyevin Putinlə telefon söhbətində sadəcə bu cümlə qeyd olunmuşdu ki, hər iki prezident razılığa gəlib ki, dövlət qurumlarına müvafiq tapşırıqlar veriləcək. Bu məsələdə dövlət qurumları nə eləyə bilərdilər ki, onlar bunu eləməyiblər və prezidentlərin bununla bağlı əlavə tapşırığına belə deyək, ehtiyac yaranıb? Mənə elə gəlir ki, dövlət qurumlarına əlavə tapşırıq verməyə ehtiyac yoxdur. Dövlət qurumları öz funksiyalarının öhdəsindən
istənilən halda gəlməlidirlər, fərqinə varmadan ki, karantin rejimidir, xüsusi fəaliyyət qaydaları tətbiq olunur, yoxsa normal fəaliyyət qaydalarıdır. Xüsusi fəaliyyət qaydalarında daha həssas olmalıdırlar. Bu məsələlərdə də hesab edirəm ki, ən çox səlahiyyət sahibi olanlar Azərbaycanda da, Rusiyada da sərhəd qoşunlarıdır. Çünki onların ölkədən keçməsi məsələsi birbaşa sərhəd qoşunlarının icazəsi ilə ölkəyə daxil olması və sərhədli pasport kontroldan keçməsi məsələsi məhz onların səlahiyyətində olan ciddi, belə deyim ki, həm də nəzarətində olan bir funksiyadır. Bu baxımdan mənə elə gəlir ki, ilk növbədə bunların tapşırığı olmalıdır ki, həmin şəxslərin Azərbaycana buraxılmasını təmin etsinlər. İndiki halda mən düşünmürəm ki, bunu tez bir zamanda edəcəklər, çünki Azərbaycan tərəfi xüsusilə də bundan çox narahatdır. Əslində, Rusiya tərəfi bunu istəyir. Rusiya tərəfi istəmir ki, Azərbaycanlılar orada yığışsınlar, qalsınlar, hamısı bir sığınacaqlarda məskunlaşsınlar və eyni zamanda həm də müəyyən mənada onların sağlamlığı, onların təhlükəsizliyi baxımından ciddi risklərlə qarşılaşması da yəqin ki, Rusiya tərəfini narahat etməmiş deyil. Və odur ki, Azərbaycan tərəfi hesab edirəm ki, bu məsələdə də bu və ya digər risk faktorlarını əsas götürərək tezliklə qərar qəbul etməlidir. Sadəcə burada bir problem var. Azərbaycan tərəfi nəyə görə onların Azərbaycana belə birinci cəhddən və adi qaydada keçidini təmin etmir və düşünürəm ki, Azərbaycan tərəfi hesab edir ki, əgər hər sərhəddə gələni ölkəyə buraxsa, sırada Rusiyada yaşayanlardan söhbət gedir, son nəticədə Rusiyadan Azərbaycana gəlmək istəyənlərin sayının çoxluğu nəzərə alaraq kifayət qədər böyük sayda həmvətənlərimiz ölkəyə qayıda bilərlər və onların ölkəyə qayıtması əmək bazarında əlavə gərginlik deməkdir, çünki onlar ölkəyə gələndə özlərinə iş gətirmirlər, məcburdurlar ki, ölkə daxilində iş axtarsınlar. Eyni zamanda onların ölkəyə qayıtması həm də nəzərə almaq lazımdır ki, istehlak bazarında da, bütövlükdə sosial həyatda da müəyyən dəyişikliyə gətirib çıxara bilər. Əvvəllər nə qədər ki, onlar Rusiyada qalırdılar, bir o qədər o Azərbaycana öz qazandıqların bir hissəsini göndərirdilər və həmin göndərdikləri pul köçürmələri, pul baratları da Azərbaycanda sosial sabitlik faktoruna çevrilmişdi. İndiki halda Azərbaycan hakimiyyəti bunu da itirmək istəmir. İstəyir ki, Azərbaycanlılar Rusiyada fəaliyyətlərini davam etsinlər, qazansınlar, Azərbaycana göndərsinlər və Azərbaycandakı qohumlarının, əqrəbalarının da belə deyək ki, yaşayışı üçün sosial həmrəylik nümayiş etdirsinlər. Digər bir tərəfdən mən hesab edirəm ki, həm də bu adamların gəlməsi və Azərbaycanda aktiv bir narazıların mövcud olması Azərbaycan hakimiyyətinin siyasi maraqlarına da uyğun gəlmir və siyasi maraqlarına uyğun gəlmədiyinə görə onlar istəməzlər ki, bunun davamı olsun, bu axın bundan sonra da sərhədlərdə yığışıb Azərbaycana keçmək istəyən adamların sayı çox olsun. O baxımdan düşünürəm ki, özləri süni əngəllər yaratmaqla, problemlər yaratmaqla həm də Rusiyada yaşayan digər azərbaycanlılara da bir növ mesaj verirlər, siqnal ötürürlər ki, bax gəlməyin, gəlsəniz siz sərhəddə saxlayacaq, ailənin orada küçədə yaşamaq, sığınacaqlarda məskunlaşmaq məcburiyyətində qalasınız, maşında yatmaq məcburiyyətində qalasınız. Ona görə də mən düşünürəm ki, Azərbaycan hakimiyyətinin burada daha çox siyasi məqsədləri var və öz hakimiyyətini qorumaq instinktindən irəli gələn bir məsələdir. Bu hadisədən çox qısa müddət sonra oldu bu telefon danışığı və həmin danışıqda həm də İlham Əliyevin Moskvada qələbənin 75 illiyi ilə bağlı təşkil olunacaq paradda iştirak eləməyəcəyi də açıqlanıb. O, bunu belə izah edib ki, karantin tədbirləri ilə əlaqədar gedə bilməyəcək. Bu ümumiyyətlə Dağıstanda baş verənlərlə nə qədər əlaqəsi var bu hadisənin? Əgər, yəni, ümumiyyətlə niyə belə bir qərar verib İlham Əliyev və bu necə təsir edəcək münasibətlərə? Mən hesab edirəm ki, pis təsir edəcək. Çünki İlham Əliyevin prezidentliyi dövründə ilk dəfədir ki, Rusiya prezidentinin dəvətindən imtina edir. Yəni, bu İlham Əliyev üçün hesab edirəm ki, o qədər də asan olmayıb. Yəqin ki, bu və digər məsələləri təhlil edərək bu qənaətə gəlibdir ki, həmin tədbirdə iştirak edəməsin. Əslində, mən birbaşa əlaqə görmürəm, hesab edirəm ki, bu Dağıstan sərhədində baş verənlərlə əlaqəlidir. Amma bunun başqa səbəblərini ehtimal eləmək olar. Bu səbəblərdən birincisi ondan ibarətdir ki, hal-hazırda ölkə daxilində vəziyyət gərginləşibdir. Həm sosial baxımdan, həm də ki, insanların sağlamlığının və təhlükəsizliyinin qorunması nöqteyi nəzərindən bilirsiniz ki, hər gün artıq 5-6, bəzən 7 dənə can alır bu koronavirus. Eyni zamanda yoluxanların sayı da kifayət qədər artıbdır və bu proses idarə olunmaz bir hala gəlib çatıbdır. Və digər bir tərəfdən həm də bu prosesdə
müəyyən qüvvələri fəallaşdırıbdır. Xüsusilə də hakimiyyət daxili qüvvələr indiki halda həm də fürsət gözləyirlər və çox böyük ehtimalla İlham Əliyev indiki halda, indiki şəraitdə, indiki mürəkkəb situasiyada Azərbaycanı tərk etmək niyyətində olmuyurdu. Çünki onun narahatçılığı oradan yarana bilər ki, Azərbaycanı tərk edəndən sonra ölkə daxilində vəziyyət qarışa bilər və ölkə daxilində belə deyək ki, ayrı-ayrı qruplar, xüsusilə də hakimiyyətin içində olan qruplar öz maraqlarını reallaşdırmaq üçün daha əlverişli şərait tapa bilərlər. Buna görə də mən düşünürəm ki, səbəblərdən biri bu ola bilər. İkinci səbəb təbii ki, özünün şəxsi sağlamlığı və təhlükəsizliyi ilə də bağlı ola bilər. Həqiqətən də Moskva bu dəqiqə risk zonalarından biri sayılır. Çünki koronavirus pandemiyasına qarşı həm də Rusiyada, Azərbaycanda və Ermənistanda aparılan mübarizə məhz korrupsiya və digər səbəblərdən ciddi effekt vermir. Həm Moskvada, həm də Bakıda biz bunu aydın şəkildə görürük, Yerevanda da həmçinin. Və düşünürəm ki, Moskvada da koronavirus epidemiyasının tüyan elədiyi bir zamanda İlham Əliyevin bu görüşlərə getməsi həm də onun şəxsi təhlükəsizliyi və təminatı ilə, sağlamlığının təminatı ilə bağlı da ola bilər. Yəni, bu faktorda baş verən bu proseslərdə müzakirə olunan məsələlərdən biri kimi diqqətdə saxlanıla bilər. Amma belə olan halda təbii ki, sual da olan bilər ki, necə ola bilər ki, İlham Əliyev özü öz sağlamlığını və təhlükəsizliyini əsas götürərək bu tədbirdə iştirakdan imtina eləyir, amma eyni zamanda Putinə demək olar ki, təqdim eləyir ki, müdafiə naziri və 75 nəfər hərbiçi bu dəvəti qəbul eləyib orada iştirak edəcək. Əslində onlar da adamlardır, insanlardır, robotlar deyil. Mən bildiyim qədər artıq bu hərbiçilər Moskvaya yola düşüblər, çünki orada hərbi məşqlərdə iştirak edirlər, sonra paradlarda iştirak edəcəklər. Yəni, bunlar hamısı kütləvi tədbirlərdir. Bu hərbiçilərin həm də səyahəti eyni təyərədə onların yaşayışı, onların orada fəaliyyəti demək olar ki, ciddi risklər altındadır. Və açıqı mən çox da istəməzdim ki, Azərbaycan hərbiçiləri bu halda deyək ki, risk zonasında təlim məşq toplantılarına cəlb olunsunlar və paradda iştirak eləsinlər. Sonradan da həmin o virus özləri ilə Azərbaycana daşıyıb, deyək ki, özləri işlədikləri hərbi hissələrdə başqalarını yoluxdursunlar. Mən arzulamazdım bunu, təəssüflər olsun ki, bu günləri İlham Əliyev, əgər həqiqətən də koronavirus məsələsinə görədirsə, karantin rejiminə görədirsə, onda mütövlükdə imtina eləməli idi bu tədbirdə Azərbaycan tərəfinin iştirakından. O cümlədən hərbi naziri və hesab edirəm ki, hərbi zabitləri də həmin tədbirə göndərməli deyildi, zam etməli deyildi. Çünki indiki halda mən hətta onların həyatı üçün də narahatçılıq keçirirəm. Qeyd elədiniz ki, bayaq bu tədbirdə İlham Əliyevin iştirakdan imtina etməsi münasibətlərə, Rusiyanın münasibətlərə pis təsir edəcək. Bu, hansı formada öz təsirini göstərəcək Azərbaycana qarşı münasibətlər Rusiya tərəfindən? Bala qeyd edirəm ki, artıq iyunun 11-nə olan məlumata görə 12 ölkənin dövlət başçısı bu tədbirdə iştirakla bağlı dəvəti qəbul etdiyini bildiribdir. İndi Azərbaycan tərəfi göründüyü kimi hətta bu tədbirə hökumət başçısı səviyyəsində də nümayəndə göndərmir. Çünki hökumət başçısı səviyyəsində nümayəndə olsaydı, baş nazir getməli idi. İndiki halda təmsilçilik yalnız hərbi nazir, müdafiə naziri səviyyəsindədir. İstənilən halda bu Rusiya tərəfini razı sala bilməz və Rusiya çox arzulayar ki, belə əhəmiyyətli özü üçün siyasi və qlobal əhəmiyyəti olan tədbirlərdə həm də Putinin yanında deyək ki, 12 dənə deyil, 15 dənə, 20 dənə dövlətin başçısı dayansın və onunla həmrəylik nümayiş elətdirsin. O cümlədən Azərbaycan da yəqin ki, dövlət başçısının orada olmasını Rusiya tərəfi arzulayırdı. Əgər Azərbaycan tərəfi iştirak etmirsə, bu Rusiya tərəfindən heç də isti qarşılanmayacaq və düşünürəm ki, onsuz da biz Rusiyanın təzyiqi altındayıq, Rusiyanın Azərbaycanda hakimiyyətin idarə olunmasına, xüsusilə də hüquq mühafizə orqanlarının nəzarətdə saxlanılmasına, Müdafiə Nazirliyi sisteminin fəaliyyətinin deyək ki, izlənməsinə ciddi müdaxilələri var və bundan sonra bu daha geniş şəkildə, daha sərt şəkildə davam edə bilər, təzyiqlər arta bilər. Yəni, Rusiya ilə Azərbaycan arasında üstünə də mən hesab edirəm ki, Azərbaycanda ki, mövcud vəziyyətdə məhz dövlət idarə etməsinə Rusiyanın müəyyən mənada müdaxilə eləməsi heç də arzu olunan deyil və bilirsiniz ki, Azərbaycanda da Rusiyanı dəstəkləyən müəyyən bir qüvvələr var, onlar hakimiyyətlərə təmsil olunurlar. Bəziləri icra hakimiyyətindədir, bəziləri deyərdim ki, hüquq mühafizə orqanlarındadır, bəziləri həm də Milli Məclisdə və məhkəmələrdə prokurorluq sistemində çalışırlar və onların da Azərbaycanda aktivləşməsi, onların da
Azərbaycandakı dövlət əleyhinə fəaliyyətlərinin Rusiya tərəfindən belə deyək ki, dəstəklənməsi daha geniş, daha operativ şəkildə davam edə bilər və bunlar bizim ümumiyyətlə xalq olaraq, dövlət olaraq maraqlarımıza uyğun deyil və mən isə bilirəm ki, bu günlər Azərbaycan xalqı öz müstəqilliyini qorumalıdır və kənar müdaxilələrdən çalışmalıdır ki, Azərbaycan dövlətini də qorusun və buna ilk növbədə məsuliyyətli olan adam ölkənin prezidentidir, eyni zamanda ölkəyə rəhbərlik edən şəxslərdir. Amma yenə də nəzərə alsaq ki, Rusiya kifayət qədər həm bölgədə, həm də ki, qlobal səviyyədə nüfuza malikdir və ona görə də Azərbaycana bu və digər məsələlərə görə, xüsusilə də son hadisələrə görə müdaxilə etmək, məsələn, Azərbaycanın elə sərhədində yerləşən Azərbaycan vətəndaşlarını daha şiddətlə, daha qəddarlıqla döymək, həbs eləmək və digər istiqamətlərdə fəaliyyətlərini davam etdirmək yəqin ki, niyyətlərində qalacaqlar və bu məsələ son Dağıstanda baş verən hadisələrlə bitməyəcək. Qubad bəy, nə düşünürsünüz? Bu vəziyyətdə yəni hansı addımı atmaq Azərbaycan hakimiyyəti nəzərdə tuturam daha doğru və ölkə üçün daha faydalı olardı ki, həm münasibətlər korlanmasın, həm o münasibətlərin korlanmağına görə əhaliyə hansı formada ziyan dəyməsin? Təəssür olsun ki, Azərbaycan hakimiyyəti belə bir fürsəti dəfələrlə qazansa da heç vaxt dəyərləndirməyibdir və Azərbaycanda xüsusilə də hüquq-mühafizə orqanlarının idarə edilməsini demək olar ki, Kremlin ixtiyarına verirdi və indiki halda ondan o hüquq-mühafizə orqanlarını geri almaq və nəzarətdən çıxarmaq üçün Azərbaycan hakimiyyətinin bütövlükdə götürəndə dövlət başçısının resursları da kifayət deyil və bunun üçün lazımi, belə deyək ki, təsir imkanlarına da malik deyil və bu baxımdan da mən düşünürəm ki, bütövlükdə kurs elə olmalı idi ki, Azərbaycan hakimiyyətində məhz müstəqil düşüncə sahibləri təmsil olunmalı idi və heç bir qüvvəyə bağlı olmayanlar, Rusiya, nə Amerika, nə Avropaya, bütövlükdə Azərbaycanı sevən, yəni milli kadrlar yerləşdirilməlidir və o kadrlar ki, həqiqətən Azərbaycan dövlətinin marağını, özünün şəxsi marağından üstün tutur, Azərbaycan milli maraqlarını özünün də ki, şəxsi marağından üstün tutur və Azərbaycan üçün çalışmağa və Azərbaycanın təhlükəsizliyini qorumağa hazırdır. Təəssür olsun ki, belələrinin Azərbaycan hakimiyyətində yerləşdirilməsi prosesi çox zəif gedir və yaxud da daha doğrusu deyə bilər ki, ümumiyyətlə getmir Azərbaycan hakimiyyəti, demək olar ki, Rusiyanın belə desək daha düzgün olar agentləri və onların bir növ xüsusi xidmət orqanlarının şəbəkəsinə xidmət eləyən şəxslər tərəfindən zəbt olunubdur və indiki halda mən düşünmürəm ki, Azərbaycan hakimiyyətini onlardan təmizləmək İlham Əliyevə hətta istəsə belə asan başa gələ bilər. Yəqin ki, İlham Əliyev özü bunun fərqinə varır, özü də başa düşür ki, Rusiya Azərbaycanda bir çox mövqələri götürübdür və odur ki, yeganə yol ondan ibarətdir ki, ölkədə kadr islahatları getməlidir, struktur islahatları getməlidir və yeni strukturda, yeni kadrlarda təmin olunmalıdır. Həmin o yeni işlə təmin olunan kadrların da siyasında yalnız və yalnız Azərbaycanı sırasında yalnız və yalnız Azərbaycanı istəyən, Azərbaycanı sevən milli, islahatçı, əhval-ruhiyyəli, texnokrat kadrlar yerləşdirilməlidir. İndi elə bir vəziyyət yaranıb ki, hakimiyyət istəsə belə bu vəziyyətdə Azərbaycan üçün xeyirli bir addım ata bilməz. Düzmü başa düşdüm? Təəssüf ki, elədir, düz başa düşmüşsünüz və mən çox böyük təəssüflə bunu qeyd edirəm. Azərbaycan hakimiyyəti vaxtında ki, fürsətləri dəyərləndirsəydi, yəqin ki, bugünkü vəziyyətə gəlib çıxmazdı. Hazırki durum Azərbaycan hakimiyyətinin manevr imkanlarını kifayət qədər məhdudlaşdırıbdır. Bir şey də qeyd elədiniz ki, ölkədəki vəziyyətlə əlaqədar olaraq İlham Əliyev hazırda ölkədə qalmağı daha üstün tutur, nəinki başqa ölkəyə səfər eləmək. Yəni, onda müqayisə olunanda ölkədəki vəziyyət daha ağırdır, nəinki qonşu ölkə ilə, Rusiya kimi bir ölkə ilə diplomatik münasibətlərin pozulmağı. Yəni, bu daha o qədər vəziyyət pisdir ki, yəni ölkədə qalmaq daha mı vacibdir? Elədir, yəni ölkədəki vəziyyətin xərcləri belə deyək ki, kənarda münasibətlərin xələl gətirmə xərclərlə müqayisədə daha çoxdur. Və o baxımdan hesab edirəm ki, İlham Əliyevin indiki halda ölkədən çıxması və onun hakimiyyəti içində müəyyən risklər yarada bilər. Və düşünürəm ki, Rusiyaya səfərindən imtina etməsinin əsas səbəbi də elə budur. Çox sağ olun Qubad bəy, vaxt ayırdığınız üçün təşəkkür edirəm. Sağ olun, mən də sizə də dinləyicilərə də öz minnətdarlığımı bildirirəm. Sağ olun.